Biz sağlamlığımızın qədrini bilmədikcə yaşam keyfiyyətimizi itiririk. Həyatımızı qaraldan negativ duyğular. Bu hisslər orqanizmdə ağır xəstəliklər yaradır. İmmuniteti gücləndirən ağla gəlməz üsul pozitivlik. Pozitiv düşünməyi necə öyrənək? Bəs pozitivliyi yaradan qidalar hansılardır? Deyirlər, başqasının ağlını və ürəyini rahatlığından oxuya bilməzsən. Amma mütəxəssis belə deyir. 60 saniyə ərzində insanı tanımaq mümkündür. Bütün bunlar günorta saat 2 tamamda Yaşama Gözəldir efirində.